Salam, hər vaxtınız xeyirli olsun. Masajda 3 otaqlı evimiz satışa çıxdı. Tam təmir olunub. Daxil olur həyətə. Öz geniş həyəti var. Cüddaşla tikilib. Ora mətbəxi nəzərdə tutulub. Bir otaq. Nəzərinizə çatdırım ki, cüddaşla tikilib. Kombi xətti çəkilib. Keçəyəm ikinci otağa. Zalda. Geniş zalı var, görürsünüz. Pəncərələri raşotkaya vurdum. Otaq. Sal üzeri. Satışda bundan da başqa evlərimiz var. Zəng edib maraqlana bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Geniş həyəti.